Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Müğənnilər Şəbnəm Tovuzlu və Vəfa Şərifova arasındakı qalmaqal səngimək bilmir. Bu dəfə üçüncü bir şəxs də məsələyə daxil olunub. Tovuzlu Instagramda yayımladığı açıqlamasında tanınmış müğənni Tacir Şahmalıoğlunun adını hallandırıb. Vəfaya keçmişini unutma deyən Şəbnəm söyləyib ki, Allah Tacir Şahmalıoğlunun canını sağ eləsin. Müğənninin bu sözü sosial şəbəkələrdə müzakirə doğurub. Hər kəs bir sualın cavabı haqda düşünüb. Vəfa Şərifov ilə Tacir Şahmalıoğlu arasında nə baş verib? Ox24.com bildirir ki, Serk az da məsələyə aydınlıq gətirmək üçün Şahmalıoğlunun özü ilə əlaqə saxlayıb. Müğənni deyib ki, Vəfa ilə Şəbnəmin münaqişəsi ona xoş deyil. Çünki ikisi də mənə yaxın adamlardır. Bu qalmaqalda onların bir çıxarı yoxdur. Əksinə itirdikləri var. Hər ikisi də karyeralarına ləkə gətirirlər. Bir böyük kimi məsləhət görürəm ki, sevənlərinə mənfi enerji ötürməsinlər.